Salamlar, kanalıma hoş gelmişsiniz. Sizi kanalımda görmeye çalışıyorum. Kanalıma hala da abone değilsiniz. Abone olarak bana destek olmayı unutmayın. Bugünlerin vlogu geç başladım. Başım karışık idi. Fikirleştim ki zaten işlerimi görürüm. Görmüşken sizinle de bölüşüm. Bu aralar çalışıram ki çoklu video depolayım. 2 günden bir de olsa paylaşım. Bugünlerim işlerime geç başlamışam. Yuxudan tez de dursam. Biraz uşaqlarının çətin olur. Hələ çörək yeməmişəm, indi yemək yiyəcəm özüm. Nərgiz yatıb bir kon təzdən durubdu. İndi gedək. Buralar Nazlı bugünlərim ilk dəfə yatağını özü toplayıb. Yatağı falan çəkib dağıtmışam. Balışları atmışdım maşına yuyulublar. Bir-bir atıram yuyulur. Sonrasında isə təbii ki asıram. Tək-tək atmaqda fayda var. Nəfis dadı. Boşdan. Oğlan kimi o qədər geyindirəm ki onu. Oğlan oxuyur bizim. Hə? Hə? Sakit-sakit uzanıb nəcəbsə. O uzanmışkən mən də yeməyə baxım. Burada tosterdə pendirli lavaş hazırlayıram. Maşının səsi kəsilsə. Burada pendirli lavaş hazırladım. İçini yağladım. Pendir deyəndə ki, şor kimi pendirdən əlavə elədim mən. Çox qəşəng dadlı olur. Nərgiz bacıdan öyrənmişəm bunu. Neçə gündür bundan hazırlayıb yiyirəm. Adətən tavada elirdim. Dedim, bu dəfə toster deyiləyim, böyük eləyim. Bölüb-bölüb yiyərəm. İsti qalsın deyə ağzımı bağlayım. Özümə çay falan süzüm. Paraşokdur. Paltarları yedirmə ortalıqda da. Bunları indi qoyacağım yerinə. Çay. Nədir, Nərgiz? Yetəlimin qarnını doyurduğumuza görə. Al. Gidim, özüm də yemək yiyim. Qoyum bu koleskoya. Elə gözəl dadlı olur, elə bil ki, xaçapuri yiyirsən o cürə. Mən xoşlayıram xaçapurini, hər cürəsini. Açmadığı xaçapuri de çox xoşlayıram içində pendir, şor olan hər şeyi. Gidim mən indi bunu nuş eləyim. Paduşkalar qurudu, gətirdim. Sonra yatağın üzü də quruyub, onu da gətirmişəm. İndi o birisiləri sərdim. Bunlar quruyublar. Təmiz olublar. Burada da Nazlının, Nərgizin paltarları, pastellər.
Belə hər şeyə bu gün maşın dayanmayıb da. Elə tez yumaya qoymuşam, yuyulub gətirmişəm, sərmişəm. Son iki partiyanı gətirmədim, dedim elə ikisi də yuyulsunlar, bir-bir qutarsınlar. Yığdım üstü-üstü, sonra gətirdim, sərdim. Nərgizdən biraz çətindir. İndi bu hovuzu şişirəcəm, amma doldurmayacağım. İstəyirəm hovuzu bu tərəfə çəkmək, stolu-stolu bu yana çəkmək. Günəş biraz da geçsəydi, paltarlar qurusun, pastel-mastel. Bəlkə girişdim o dağınıqlığa. Görüm orada nə var, nə yox. Bilmirəm amma. Eləsəm çəkəcəm, elədim deyə. Eləməsəm çəkməyəcəm. Bilərsiz ki, eləməmişəm. Görüm Nərgiz imkan versə, təbii ki, eləyəcəm. Amma hovuzu yerini dəyişəcəm. Çünki paltar sərəndə mənə mane olur. Həm də gözləyirəm ki, onun dərmanı alınsın. Ki, mən onu doldura biləyim. Yay qutarmamış, oradan azı çimə bilsin. Nəinki nazlı, hətta özüm belə girmək istəyirəm o dərəcə. Belə. Eləyə-eləyə yəqin ki, çəkə bilməyəcəm. Çünki ev paltarında, yəni şeydəyəm, sarafandayam. Lazımsız görüntülərə, səs-küyə səbəb olmayaq. Stulları yeri götürüm buradan. Bacı. Salayım. Kömək elə anlaya. Yorulmuşam böyle. Neredeydi ucu? O yandan gel sana. Ucunu götür. İgruşka. İgruşka. Sən də keç bir yana. Və atın. Atma, yox, get qoy. Biraz bunu çək. Oranın küncünü düzəlt. Yatağın ağzı ilə bərabər topladıq. Buralar səliqə saldım. Yeri toz soranadım, amma çəkmədim. Nərgiz xanım da mənlə bərabər sökür buraları. Gidək indi o tərəfə. Həyəti biraz yığışdırdım. Yığmışam hər şey qapının ağzına ki, açılsın. Oy, hovuzu çəkmişdim bu yana, stol da bu yana. Gördüm, çox darısqallıq olur. Hovuz bura kimi gəlir, stol bura kimi gəlir. Haradasa bura kimi də. Buradan evdən girib çıxmaqla rahatlıq olur. Burada atılası, gediləsi, nə bilim, nə inəlisi şeylər var. Burada pastellər. Oy, Allah, Nərgiz ağlayır yenə. Nəysə, belə yığışdırdım. Gidim, görüm, niyə ağlayır. İndi bir videonun rəyləri barədə istəyirəm söhbət eləmək sizlə. Üzrlə hesab eləyim, bilər çox fırlanacam, çox gəzəcəm. Nərgiz qucağımda da yatmağını istəyirəm, çünki artıq saat 12-dir. Nə deyəcəkdim? Bir video paylaşmışam bugünləri. O videonun rəyini indi verirəm. Çünki həmən gün bugündür. Hansı ki... Bu videonu paylaşmışam, çoxdan çəkmişəm, bugün paylaşmışam. Bugün çəkdiyim videonu da haçan paylaşacam, hələ ki bilmirəm, çünki sırada videolarım var. İki gün arayla paylaşdığıma görə belə biraz, necə deyərlər, gerideyəm. Hə, o videoları paylaşıram, sonra bunları paylaşıram. Nə isə ki, hansı videodan söhbət gedir, Nərgizi yatırtmağım.
Üz aşağı yatırdıram, üstünə örtü örtürəm, yatırdıram. Soyuqdan indidən niyə belə çox qoruyuram, qışda mənə çətin olacaq, bla bla. Bir çox rəylər, təbii ki, hər birinizin rəyinə hörmətlə yanaşıram. Düzdür, biraz aqresivləşdim bəzi rəylərdə, üzrlə hesab edin. İnsanam və çətin dövrlərdir mənim üçün bu dövrlər. Sonra fikirləşdim ki, əslində, hər ən öz fikri var, hər ən öz metodu var, hər ən öz böyütmə tərzi var. Sadəcə olaraq mənə nə təsir elədi, bilib-bilmədən sırf Nazlıya toxunmaq məsələsi ki, Nazlını da yəqin ki, elə böyütmüsən, ona görə indi tez-tez xəstələnir. Yox, əslində bu belə deyil, mən Nazlını belə böyütməmişəm. Hətta bu üsul mən yaxın tanışım var, ondan öyrənmişəm. O qış vaxtı uşaqlarını bu cürə yatırdırdı və deyirdi ki, çox yaxşı olur, isti olur, uşaqlar üşünür. Nəysə ki, sözüm onda yox. Onu deyirdim ki, yəni, ay, nə olub? Qız uzanmaqla arası yoxdur da. Elə istəyir ki, dik qalsın. Mamama deyirəm ki, mama, bu uşaq yatmaq sevmir də, yəni yatdığında belə qucağımda istəyir ki, mən onu dik tutum. Mama da deyir ki, heç vaxt əyri olmayıb, baş aşağı olmayıb, yanaki olmayıb ona görə. Yəni, Nazlı bilirsiniz, Nərgiz bilirsiniz də, məni izləyənlər tərs gəlişiydi. Ona görə də biz onu əməliyyatla götürmüşük. Yəni, mən ona görə ən çox keysəri olmuşam. Düzdür, mən onsuz da keysəri istəyirdim, amma həkimim inadlı deyirdi ki, normal doğum olması yaxşıdır. Nəysə ki, mən deyən oldu axırda. Ona görə ki, Nərgiz tərs gəlişiydi, yəni başı yuxarıdaydı. Həmişə dik olub, ona görə də dik qalmağı sevir. Nəysə, mövzudan kənara çıxmayım. Nazlını mən qorumamışam, siz dediyiniz qədər Nazlının bugünkü xəstələnməklərin səbəbi körpəlikdə böyümə şəkli deyil. Çünki mən Nazlıya soyuq su da vermişəm yeri gələndə. Ayıq yalın da gəzib, çox nəzik də geyinib gəzib, kondisionerdə də yatıb, hətta Nazlı kondisionerə doğulub. Ona görə də elə də mən onu saxlamışam da, böyütmüşəm də. Ayacan. Bəlkə də ondan irəli gəlir ki, düşünürəm ki, Nərgizə elə böyütməyim, bilmirəm. Sadəcə olaraq ən çox o cürə yatırtma səbəbim ilk növbədə örtük barədə deyəcəm. Bizim otağa çox kondisioner vurur. Nazlının otağını bağlaya bilirəm. Çünki onun qapısını bağlayıram, fisioda Nazlı qalır, çox az açıq qoyuram. Kifayət olur onun üçün sərinlik. Amma öz otağımızı bağlaya bilmirəm, çünki mən işçi də yata bilmirəm. İsti ilə heç aram yoxdur, yayı heç sevmirəm. Nəysə ki, başqa cürdə uşağı necə qoruya bilərəm? Sizin dediyiniz kimi mən onu açıq yatırda bilmərəm, çünki gecə nə qədər isti də olsa, günəş gedəndən sonra havanın temperaturuna görə ev gün ortadan daha çox isti olur, daha çox sərin olur, daha çox soyuq olur. Bizim evin ölçüləri balacadır, ona görə kondisioner evi daha çox soyudur. Yəni, sizin düşündüyünüzdən çox daha soyuq olur ev. Bunu da başında papaq saxlamadığına görə mən qorxuram ki, başına soyuq olar. Qaldı ki, üstünü örtmək həm qaranlıq olur, həm isti olur. Üstünü çox da geyindirib bastırmıram mən. O videolar vaxtında çox bastırırdım, çox geyindirirdim. Ona görə ki, həqiqətən çox soyuq idi. Çöldə biraz külək əsən kimi bizim evimiz buzxanaya dönürdü. İndi o dərəcədə soyuq deyil məsəl üçün. Nərgizin əynində bir dənə kofta, bir dənə də nəzik şalvar var, uzun qol. Yəni, mən də hər şeyə diqqət edirəm. Sizin düşündüyünüz kimi elə ay, uşağıma soyuq olar, birdən geyindirim, bastırım və yaxud da heç nə olmaz, açım, söküm, töküm. O fikirdə də deyiləm. Mən 18 yaşında yeni ana olmuş bir xanım deyiləm. Mən artıq 33 yaşım var, 34 olacaq. İkinci övladımdır. Övladlarımdan əlavə də mən qardaşımın evimizdə olanda, yəni qız vaxtımda, iki uşaq daha böyütmüşəm. Böyütmüşəm deməyim, yəni kömək eləmişəm gəlinimizə. Bir yerdə olmuşuq, uşaqa necə baxırlar, necə baxmaq lazımdır, nəyi necə eləmək lazımdır, mən əvvəllərdən bilirəm hətta. Yəni ki, təcrübəm var.
nəyi necə eləmək lazımdır, hər şeyi çox yaxşı bilirəm. Qaldı ki, Nərgiz üşüyən uşaqdır. Doğulduğu gündən bəri mən onu evə gətirmişdim. Evin temperaturu normal idi. Həkimin dediyi kimi 22-24 arası idi. Evin temperaturu normal temperaturdaydı, hər şey qaydasındaydı, amma Nərgiz üşüyürdü, ağlayırdı, çığırırdı, bilmirdim niyə. Geyimim də normal idi, üstünü də normal örtürdüm. Sonra gördüm ki, burnu soyuqdu, əlləri soyuqdu, büktüm Nərgizi. Nərgizi bükəndən sonra Nərgiz sakitləşdi, Nərgiz daha çox yatmağa başladı, belə deyək də, yeməyi ilə, yatmağı ilə, hər şey ilə. Belə biraz normallaşmışdı. Təbii ki, sancılarına görə ağlamaqlar daha çox idi, narahatçılıqlar çox idi, amma ən azından yuxusu normallaşmışdı. Sizin dediyiniz kimi mən elə hər şeyi öz başına, sizin düşündüyünüz kimi səhv metodlarla böyütmürəm uşağımı. Qaldı ki, məsləhət görməyə, yatağı belə eləməyə. Bu prostina üstünə elədiyim çox da qalın deyil, normaldır. Kənardan baş hissədən və ayaq hissədən Nərgizə sərin gedəcək dərəcədə, hava gedəcək dərəcədə boşluqlar da var. Ondan əlavə olaraq da böyük olduğuna görə həm arxa tərəfdən, həm də ön tərəfdən kifayət qədər parça, uzunluq qalır ki, o onun üstünə aşmasın, yıxılmasın. Örpək barədə, örtük barədə deyəcəklərim bu qədər. Yatırtma metodundan bağlı, üzüstə yatırdıram mən, başı yuxarı, üzü yuxarı yatırtmıram Nərgizi. Ona da açıqlıq gətirib. Nərgiz qaytaran uşağıydı. İndi düzəlibdir. Yenə də qaytarır, amma əvvəlki qədər deyil. Nərgiz evə gələndə qaytarıb boğulurdu. Hətta bir iki dəfə olub ki, Nərgiz keçindən kimi olub mənim əlimdə, çox qorxmuşam həddindən artıq. Nəyə görə? Birində üzü yuxarı yatızdırmışdım, keçidi. Ay can, işləmiriyor. Dikə bax, düz qalaq. Birində üzü yuxarı yatırtmışdım. Halbuki gəyirmişdi də, qazın da çıxartmışdı, hər şey qaydasındaydı, yatmışdı və mən onu yatmağa qoymuşdum. Ay can, yuxusu gəlir balam. Birində də yediyi vaxtda olmuşdu ki, burun-boğaz yoluna getmişdi, bilmirəm nə olmuşdu, çeçidi və belə deyək də əlimdə qalmışdı uşaq, çox qoxdum da həddindən artıq kürəyinə vurmuşam, aşağı eymişəm, yuxarı eləmişəm, nə isə ki, özünə gətirmişdim. Ondan sonra elə bir şey olmayıb, amma həmişə Nərgiz yeyəndə həm ağzından, həm burnundan qaytarırdı. Çox çətin uşaq olub mənə görə Nərgiz. Yəni, Nazlının belə şeyləri olmayıb. Nazlı ümumiyyətlə qaytarmayıbdı. Heç qaytarmayıb. Heç vaxt yediyi yeməyin artıq gəlməyib ona, heç vaxt qaytarmayıb, heç vaxt narahatçılıq çəkməyib yemək barədə. Sancıları olubdu təbii ki. Yatmağında narahatçılıq falan, bir-birimizə öyrəşənə kimi, adaptasiya olana kimi təbii ki, bütün uşaqlar və analar arasında problemlər olur, çətinliklər də olur. Nəysə ki, dediyim kimi, üzü yuxarı yata da bilmirəm Nərgizi, çünki qaytarır və boğulur. Hal-hazırda da mən onu üzü yuxarı qoyanda bir də görəm ki, səsi gəlir, yəni boğulan kimi olur. Yediyi ağzına gəlir və başlayır narahat olmağa. Amma üzü aşağı qoyanda, mənə kimi mən bilirəm də, qaldı ki, heç deyim ki, elə də qaytarmağı və s. də olmur üzü aşağı yatırdan da. Rahat yatır, daha çox yatmış olur. Məsəl üçün, yarım saat, bir saat, iki saat, bəzən hətta üç saat belə yatdığı olur. Şükür Allah, yavaş-yavaş düzənə düşür yatmağımızda. İnşallah gözümə gəlməsin. Başqa nə deyəcəkdim? Boğular deyə qorxanlar, ay uşaq ilə yatırtma, yəni boğular. Nərgiz
doğulduğu gündən başını saxlaya bilən uşaqdır. Başını tərpədir. Yəni siz onu belə qoyursunuz, gəlirsiniz, görürsünüz ki, üzünü çevirib o yana. Həmişə elədir. İndi də qoysam, yəni göstərə bilərəm sizə ki, o başını özü o yana çevirir, bu yana çevirir, o yana çevirir, bu yana çevirir. Maşallahlar olsun. Ona görə də baş qalıb belə yemiş baş, masaj eləyirəm. Hətta yolda haradasa görənlər olanda Nərgizi hamı məsləhət görür ki, onun arxasını, başını elə qoyub ki, o yana bu yana getməsin, bu şişliyi keçsin. Xeyli azalıbdır. Nəysə ki, düzələn şeydir. Nazlının başı çətin doğumdan belə, oy, belə bu boyda uzun soğuydu. Mən onu düzəltmişdim masaj eləyə-eləyə. Sonra arxası üstə yatırdaraq və s. Haycan, ömrüm, nədir? Bax, yatırdıram, işləmirsən. Qaldırıram, işləmirsən. Yuxum dözülür, yatmırsan. Yaxşı, danışmayam. Çəkib qal, işi baş öndürüm. Yaxşı. Yəni, dedim. Gözünə yata. Qaranlıq istəyir. Qomboşdancı danaya yeməşin necəyimi. Bir də ki, Nərgizin bir xasiyyəti var. Yuxusu gələn vaxtı mən onu heç kimə verə bilmirəm. Heç ara qoya bilmirəm. Hətta yataq belə. Yüyü, saçım qarşı. Ancaq məni istəyir, qucağımda olmaq istəyir. Yatır, sonra məni qara istəyirsən qoy. Yüyüşək. Nəsə ki, hər kəsin yöntəmi var, hər kəsin fikirləri var, hər kəsə hörmətlə yanaşıram. 3 dənə də olsa, 5 dənə də olsa, 10 dənə də olsa evladınız, sizin öz yöntəmləriniz var, mənim öz yöntəmim var. Heç kim, heç kimə sən bunu belə səhv eləyirsən, sən bunu belə düz eləyirsən deyə məncə məsləhətdir. Verməsə yaxşıdır. Mən nə mənada məsləhət verə bilərəm. Mən bunu eləyirəm, mənim uşağıma yarayır, mənə xoşdur, uşağıma da xoşdur, rahatdır, narazı deyil. Mən eləyirəm, siz də yoxlayın. Xoşunuza gələr, uşağınız razılıq eləyər, eləyərsin. Məsəl üçün, mən Nazlını bələyə bilməmişəm heç axı, amma Nərgizi bələmişəm. Məsəl üçün, mən Nazlıya belə şeylər eləməmişəm, amma Nərgizə eləyirəm. Nərgizə də xoşdur o və s. kimi. Hər uşaq fərqlidir, hər uşağın bünyəsi fərqlidir, götürməsi fərqlidir, hamı fərqlidir. Mən inanmıram ki, siz bütün uşaqlarınızı, yəni uşağı çox olanlara aiddir, eyni cürə böyütmüsünüz. Bəlkə də eyni sposundan böyütmüsünüz, bilmirəm. Yenə də mən eyni cürə böyütmürəm. O başqa uşaq idi, bu başqa uşaqdır. Onun başqa vərdişləri var idi, bunun başqa vərdişləri var. Onu mən 3 saatdan bir yedirdirdim, bunu mən 3 saatdan bir yedirdə bilmirəm. 2 saat tamam olan kimi səs götürür ailəm. Elə vaxt olur 1 saatdan sonra istəyir yemək. Heç cürə mən onu tamam olaraq 3 saatda keçirə bilmirəm. Biraz böyüyənə sonra bəlkə keçirə bildim, amma hələ ki onu eləyə bilməmişəm. Amma Nazlı fərqli idi, saatla yiyirdi, 3 saatdan bir yiyirdi, 5-cə dəqiqə yiyirdi, onun üçün o tamam idi. Nazlı heç vaxt qaytaran uşaq olmayıbdır, Nərgiz qaytarır. Nazlı boğulan uşaq olmayıbdır, Nərgiz boğulur.
Sancılanmaq barədə, ağlamaq barədə bu ondan daha çox sancılarla bağlayan uşaqdır. Məncə, bəlkə də yadımdan çıxıbdır. Məsəl üçün, Nərgiz bir də görürsünüz ki, bir həftə gecəni gecə yatır, səhər durur. Amma Nazlı elə uşaq olmayıbdır. 3 saatdan bir Nazlı yeməyini yeyibdir, yemək üçün durubdur. Fərqi yoxdur. Onun üçün gecədir, səhərdir, 3 saat olan kimi dururdu. Hətta süddən ayrılandan sonra gecə eyni vaxtlarda durub mənə su istəyirdi, ta ki, böyük qız olana kimi. Başqa çox fərqləri var. Yəni, mənə görə mənim uşaqlarım fərqlidir. Mən onu soyuqda saxlaya bilirdim, onu saxlaya bilmirəm. Bu üşüyür, ağlayır. Üşüyən kimi burnu, əlləri, ayaqları buz tutur. Mən də bilirəm ki, üşüyür, geyindirirəm. İsti olur, görürəm, tərir, soyundururam. Havaya uyğun, evə uyğun olaraq da dəyişirəm. Yəni, belə. Dünəndən bəri sizin fikirlərinizi düşünürəm, rəyləri müzakirə edirəm öz beynimdə. Bir rəy var idi ki, bayaqlarım oxudum elə ki, bəs Nərgiz biraz böyüyəndən sonra nəyəcəksən, tərpənəcək, örpəyi, yəni örtüyü daha doğrusu tərpədə bilər. Düzdür, o fikirlə də razıyam, biraz böyüyəndən sonra da çətin ola bilər mənə. Ona görə də cəhd eləyəcəm. Məsəl üçün, bu gecə sizin fikirlərinizi nəzərə alaraqdan o örtüyü örtmədən yatırtmışam Nərgizi. Düzdür, çox narahat idim, soyuq olar deyə. Yenə də, dünən hava yağışlı da olsa, sərin də olsa, evdə temperatur normal idi, elə də soyuq deyildi. Kondisionerin də xodunu biraz qaldırmışıq, 26 dərəcədə işlədirik. Yəni ki, xoş idi hava, bilmirəm indi. Bir neçə gün baxacam, əgər Nərgiz üşüməsə, narahatçılıq olmasa, üstünü açıq şəkildə istifadə eləyəcəm, yəni yatırdacam. Bir də ki, mən mamagildə idim, ilk gecə mənə çox çətin oldu Nərgizi yatızdırmaq, həm Nərgiz öz yerində yatmağa alışıb ona görə, həm də ki, qaranlıq falan dediyim kimi xoşluyur, işıq olanda o rahat yatmır. Pərdəni də çəksəm, neynəsəm də biraz çətin olur mənim üçün onu yatızdırmaq. Nəysə ki, yoxlayacağım. Sizin dediyiniz fikirlərlə də razıyam. Bəzilərinizin demə şəklini doğru olmasa da, əksəriyyətinizin hörmətlə yanaşıram. Haradasa haqlısınız. Baxacağım, düşünəcəm. Hələ çox düşünəcəm bu barədə. Amma qışda həqiqətən yaxşı fikirdir. O, əgər baxacam, çox da hərəkətli uşaq olmasa, çox da belə dağıdıb tökən olmasa, qışa kimi hələ var. Evimiz soyuq olsa, istifadə eləyəcəm o yöntəmdən. Sağ olun. Gələn vloglarda, gələn videolarda görüşərik inşallah. Ümid edirəm ki, sözlərimdən inciməzsiniz. Mən də çox sakitləşdim danışandan sonra, bəzən məndə də olur, rəyləri oxuyuram, agresivləşirəm, incikliklərim olur, amma söhbət eləyəndən sonra keçir. Ona görə çalışacağım ki, sizlə açıq olum, düşüncələrimi açıq-açıq bölüşə bilim, çünki bu mənə də yaxşı gəlir. Düşünün ki, ailədə nəsə bir problem var və onu siz həll eləmədən susub içiniz artırsınız. Biri də var ki, danışaraq həll eləyirsiniz və bir-birinizi az-çox başa düşürsünüz, haqq verməyə çalışırsınız. Mən də siz ailəm olmuşsunuz, nəsə siz mənə yazanda mən də sizə cavab vermək istəyirəm. Rəylərdə fikrimi çatdıra bilmərəm deyə də narahatlıq keçirirəm. Ona görə də inciməyinizi də istəmirəm. Belə, ümid edirəm ki, bu videonu bəyəndiniz. Kanalıma hələ də abunə olmayan izləyicilərim var, hətta aşırı dərəcədədir. Əvvəl 50-nin 50-yə idisə, indi abunə olmadan izləyənlər, abunə olaraq izləyənlərdən daha çoxdur, qat-qat çoxdur. Bura yerləşdirəcəm onu da. Belə, gələn vloglarda, gələn videolarda görüşərik inşallah. Sağ olun, hələlik.